Mən onu sevirdim, canım yansa da. O məni sadəcə dostu sansa da. Günəş tək başıma hey dolansa da, yanımda həsrətin kölgəsi vardı. Çünki onun rəyində özgəsi vardı. Gah onu qıskanıb gah inciyərdim. Özümə ən aciz adam deyərdim. Dilimdə güya ki, çox istəyərdim. Qəlbimdə sevirəm kəlməsi vardı. Çünki onun rəyində özgəsi vardı. Mənə sevdiyindən danışan o qız, bilmirdi sevirəm mən onu yalnız. Bir film kimi idi yaşadığımız. Bu filmin sonuncu səhnəsi vardı. Çünki